Koronavirus pandemiyasının qarşısının alınması məqsədilə Respublikanın regionlarında vaksinasiya prosesi davam etdirilir. Ağcabədi rayon mərkəzi xəstəxanasında da tibb işçiləri və 65 yaşdan yuxarı sakinlərdən sonra 50 yaşdan yuxarı vətəndaşlar peyvəndləməyə cəlb edilir. Xəstəxana rəhbərliyi vətəndaşların vaksinasiya prosesində aktiv şəkildə iştirak etdiyini bildirir. İndiyənədək Ağcabədi rayonunda 10.000 doza vaksin gətirilmişdir. Bunlardan 9.343 doza istifadə olunmuşdur. 8.998 vətəndaş vaksinasiya olunmuşdur. Bunlardan 3.898-i ikinci doza üçün müraciət etmişdir. Hal-hazırda Ağcabədi rayonunda 50 yaş üzəri vətəndaşlara vaksinasiya olunması davam etdirilir. Gün ərzində vətəndaşlardan 50-60 nəfər vətəndaş vaksinasiya üçün müraciət edir. Artıq ikinci dəfə peyvənd olunan sakinlərsə vaksinin səhhətlərində əlavə heç bir mənfi təsirini hiss etmədiklərini söylədilər. İkinci dəfə peyvənd vurduğuma gəlmişəm, özümü yaxşı hiss edirəm. Birinci dəfə də vurdurmuşam, bir narahatçılıq olmayıbdır. İndi də yaxşıyam. Razıyam bu peyvənd vurulmasına. Mən birinci iynəmi vurdurmuşam, ikincini də vurdurdum, heç bir problemi yoxdur. Sağlıq olsun, hamı gəlsin, vurdursun, sağlam yaşasın. Qeyd edək ki, ölkəmizdə koronavirusa qarşı vaksinasiyada Çinin Sinovac şirkətinin Coronavac peyvəndindən istifadə olunur.